Nəfşəli rayonunun Aşağı Surra kəndində 10 yaşlı məktəbli qız Qızılcadan həyatını itirib. Kənd sakini 2013-cü il təvəllüdlü Əliyeva Samirə İlxan qızı xəstəxanaya çatdırılsa da, həkimə qədər ölüm halı qeydə alınıb. Yaxınlarının bildirdiyinə görə, o bir həftə əvvəl Qızılcaya yoluxub. Ailəsi onu ev şəraitində müalicə etməyə çalışıb, lakin getdikcə vəziyyəti daha da ağırlaşır. Əliyeva xəstəxanaya aparılan zaman yolda vəfat edib. Onun qardaşı da bir müddət əvvəl Qızılcaya yoluxub və sağalıb. Faktla bağlı araşdırma aparılır.